Salam, bugün sizə bizi uğurlardan məhrum edən 4 səbəb haqqında danışacağıq. Bu cür videolarımızı istəyirsinizsə kanalımıza abunə olmağı yaddan çıxarmayın. Başlayaq. Birincidən, sosial şəbəkə asıllığı və ya virtual xəstəlik, necə istəsəz ad verə bilərsiniz buna. Bu, təkcə TikTok'da zaman keçirməklə, Facebook'da vaxt itirməklə, nə bilim Instagram'da status paylaşmaqla filanla, bundan olmur. Ola bilər sən onların hər birindən uzaqsan, amma yenə də bu bəlanın hansısa bir dalğası sənə təsir eləyir. Və necə baş verir bu? Nümunə olaraq, mən bir neçə nümunə deyəcəm, sonra siz özünüz yoxlayarsınız onları, görün o şeylər doğrudan da baş verir, yoxsa baş vermir. Məsələn, sən deyək ki, o şeyləri, sosial şəbəkələri, nə bilim, müxtəlif şeylərdən istifadə eləmirsən. Yəni, TikTok-mu, nə bunlardan istifadə eləmirsən. Amma sənin WhatsApp-ın var. Və sən nə inirsən? Sənin WhatsApp-da da bugün tutaq ki, 4 dəfə status paylaşmışsan. Nümunə olaraq 4 dəfə status paylaşmışsan, birində filan yerə getdim, o birində bir paltar almışsan, onu paylaşdın, digərində bir şeir oxudun, oradan bir parça paylaşdın, sonunda da bir mahnı paylaşdın ki, nə bilim, nə insan, doğrudan da həyatda da böyle insanlar varmış filan, nəsə paylaşdın, düzmü? Yəni, kiməsə söz mü atırsan, bir dərdimi bölüşürsən, hər nədirsə, indi bunu özün bilirsən. Nə baş verir? Sən bu 4 paylaşımdan sonra hər paylaşma nə qədər zaman gedir? Seçirsən bunu mu paylaşım, bunu belə mi yazım, bunu yazım. Buna bəlli bir zamanın getdi, düzdür mü? Sonra nə inirsən? Həmin paylaşma baxan adamlara baxırsan ki, kimlər baxıb, buna baxıb, baxıb heç reaksiya vermir, amma o filan şey yazanda mən cavab yazardım. Belə-belə nə olur? Həm insanlara qarşı səndə bir aqresiya yaranır, yersiz bir incilik yaranır. Bəlkə də adam elə yoldaymış, bəlkə heç görüb, sonra yadından çıxıb. İstəmədən nə baş verirsən də insanlar haqqında belə deyək, yanlış düşüncələr yaranır, bir. İkincisi, boş-boşuna zamanın gedir, su izəninə düşürsən. Amma bir də düşün ki, bir gün ərzində WhatsApp-da heç nə paylaşmamışsan, WhatsApp statusunda heç nə paylaşmamışsan, bir. İkincisi isə, kimdə nə paylaşıbsa, heç birinə baxmırsan. İnanın, bizim o vaxtı 2016-cı ildə bir müəllim qrupumuz vardı, biz orada suallar paylaşırdıq, suallar yazırdıq, hərə bildiyindən paylaşırdı, bir-birimizə suallar verdi, qrupa ümumi suallar verdi, bilmədiyimizi öyrənirdi və yaxud bir-birimizə test edirdi, yoxluyurduq. Sonra nə baş verdi? Bir də baxırdım ki, biz bugün iki söz haqqında danışmışıq, cəmi iki söz. İki məsələni öyrənmiş olmuşuq. Amma bizim orada saatlarımız gedib, 5 saat, 6 saat. 6 saat mən özümü inkişafa ayırsam, 2 yox, 20 məsələ öyrənə bilərəm. Düzdür mü? Demək, nə edim? Orada boş-boş zamanım itmiş oldu, boş-boş zamanım getmiş oldu. Ona görə sosial şəbəkə sənin hər bir halda vaxtını almağa xidmət edir. Fərqi yoxdur, istəyirsən, hər hansı bir status paylaşırsan, ona insanlara baxıb-baxmağını yoxluyursan və yaxud da kimlərinsə paylaşdığına baxırsan, baxdınsa bir cavab yazacaqsan, sonra o səni yazacaq, belə-belə, nə baş verəcək? Bu sənin böyük bir şəkildə zamanını almış olacaq. Heç sən oturduğun yerdə bir xeyli vaxt itirəcəksən, sözəcək beynin yorulacaq və ondan sonra artıq deyək ki, tələbəsən, müəllimsən, şagirdsən, abituriyentsən, artıq sənə lazım olan bir şeyə yetərincə güc və enerji sərf eləyə bilməyəcəksən. Bəlkə də elə onların üzündən, o sosial şəbəkələrin üzündən sənin bir çox əlaqələrin də itmiş olacaq. İkinci bizi uğurlarımızdan məhrum edən səbəb nədir? Kim nə deyər? Yəni, mən bu şey edirəm, mənə bunu deyərlər, onu deyərlər. Mən bizim qruplarımızda ötən il, deməli, bir ana və bala, ana və övladı imtihan verdi, övladı yığdı 630 neçə bal, ana da yığdı 400-500 arası belə bir bal. Və nə oldu? Hər ikisi istədiyi yerə qəbul oldu. İndi bir düşünün. Biz o qədər olur ki, elə insanlar 28 yaşında, 30 yaşında, 35 yaşında, 40 yaşında gedir, hazırlaşır texnikuma girir, hazırlaşır instituta girir. Düzdür, indi adamın vaxtı olmayıb, ailə olub, uşaq olub, müəyyən səbəblər olub. Düzdür mü? İndi sən 35 yaşın var, hazırlaşmaq istəyirsən, fikirləşirsən, qonşu nə deyər, qohum nə deyər, öbürü nə deyər, öbürü nə deyər, nə deyir, qoy desin. Boş şeydir onun dediyi. O qədər adamlar tanıram deyirlər ki, filan kəs 10 ilə üstə girib, filan kəs 20 ilə üstə girib, qaliblər müzakirə olunmur. Sən bu nəticəni, bu uğuru qazanmışsan, əsas odur. Bu necə qazanıb, bu müzakirə olunmur.
Ona görə sən kimin nə deyəcəyinə fikir verməyəcəksən. Mən üstə hazırlaşanda ağlımda ancaq bu idi. Ki bizim kənddə nə deyəcəklər? Deyəcəklər, bax ona bax, anası kənddən tək qaldı, getdi, hazırlaşdı, özü də qəbul olmadı filan, nə. Hə, desin də gözüm aydın, kimsə dədəsinin pulunu vermirəm ki. Hə? Qoy desin, kimsə sən onda deyərdin ki, yığılıb bütün nəsil qohum əqrəbə hərəsində 10 manatdan sənin bütün hazırlıqlarını təşkil edib, sənin nə bilim bütün o işə sərf elədiyin xərci qarşılayıb, onda deyərsən ki, hə nə deyərlər, nə baş verir. Əgər onlar onu edəcək ürəyə sahib insanlarsa, inanın ki, onlar o sözü deməzlər heç bir vaxt. Və sənin üçün əhəmiyyəti olmayan insanlar haqqında, sadəcə müəyyən bağları olan insanların da dediklərinə qətiyyən fikir verməyəcəksən. Sadəcə irəli və irəliyə gedəcəksin. Nə deyir? Qoy desin, heç bir əhəmiyyət də verməyin. Ona görə o tip şeylər heç vaxt sizə mane olmasın. İnsan yəni nə vaxt səhv eləyər? Bir dəfə bizim kənddə kim deyir ki, filan maşın yaxşı maşın da sürməsən, hə? Yəni sürsən yaxşı deyil də. Yəni insan nə vaxt səhv eləməz? Xəstə olub yataqda olarsan, cəmiyyətdən təcrid olarsan, nə bilim, ruhun bədənindən çıxar, üzərindən qələm qaldırırlar. Yəni bu vaxt vəziyyətlərdə sən səhv etməzsən də. Yəni başqa vaxt sən əgər aktivsənsə, iş görürsənsə, çalışırsansə, qaçırsansa, kim yıxılar? Qaçan adam yıxılar da, oturan adam necə yıxıla bilər? Düzdürmü? Sən ona görə səhv eləməkdən qorxmamalısan. İnsan səhv eləyər də. Niyə hazırlıq müəllimləri uşağı daha yaxşı öyrədə bilirlər, daha yaxşı başa sala bilir və yaxud da müəllim niyə uşağı yaxşı başa sala bilir? Eyni şeyi uşaq da öyrənə bilər, müəllim də eyni şeyi oxuyub, o da oxuyub, mən də oxumuşam. Necə ola bilər ki, mən uşaqdan onu daha yaxşı başa salam? Çünki mən o səhvləri çox görmüşəm, o səhvlər üzərində çox işləyirəm, səhvlərdən öyrənmişəm, səhvlərdən öyrənənin səhvi az olar. Ona görə biz ən çox nədən öyrənməliyik? Səhvlərdən öyrənməliyik və səhvlərdən də qorxmamalıyıq. Həmən bir yanlış elədim. Deyək ki, bir xəta elədim, bir işə baş qoşdum və o işdə böyük bir ziyana getdim. Amma əsas odur, o işi mən öyrəndim, əsas odur, bildim onu. Düzdür və səhvdən qorxduqca artıq səndə bir mükəmməlçilik yaranır ki, hər şey yaxşı olsun, hər şey qüsursuz olsun, səhv etməyim, o, bu. Bir də görürsən ki, heç eləməmsən. Ona görə nə etmək lazımdır? Səhvlərdən qorxmamaq lazımdır, daha da üstünə getməyir. Qoy səhv olsun, olacaq, öyrənəcəksən də. Burada nə var ki? Düzdür. Yəni, əsas odur ki, yəni, insanların haqqına girəcək, nə bilim, insanların ləyaqətini alçaldacaq şeylər etməyəsən, bu səhvlər etməyəsən, o səhvi deyəndə onun da yolu var. Çünki gedib adamdan alalıq alacaqsan. Yəni, əsas odur, o səhvi düzəldəsən, bunun üçün çalışasan. Yəni, o səhvdən dərs çıxarasan. Ən gözəli budur. Və dördüncü səbəbimiz nədir? Hədəfsizdir. Hədəfi olmayan bir cəmiyyə heç bir rüzgar kəmi etməz. Yəni, sənin bəlli bir hədəfin olmalıdır. Mən, məsələn, 10 dənə kitabı alım qoyum. Biri fərdi inkişaf, biri psixoloji, biri nağıllar, biri dünya edəbiyyatı, biri Ramiz Rövşən. Aldım 10 dənə kitabı qoydum bir yerə və hamısından oxuyuram. Mən bunu niyə oxuyuram? Məsələ budur, bunu niyə oxuyuram? Nə üçün edirəm? Və yaxud da adam həm dil kurslarına gedir, həm musiqi ilə məşğuldur, həm ustalıq öyrənir, həm onu edir, həm bunu edir və parçalanıb. Adam nə elədiyini bilmir. Yəni, sənin konkret bir hədəfin olmalıdır. Nə eləmək istəyirsən? Bəlli bir peşəyə yiyələnib, özümü maddi vəziyyətdən, maddi sıxıntılardan, maliyyə böhranından çıxarmaq istəyirəm. Deyək, düşüncəm budur. O zaman bir şeyə köklənməlisən. Düzdür. O zaman səni o işlərdən məhrum edəcək məsələləri qoyma. O zaman nağıllar kitabını qoy qırağa, dünya edəbiyyatını qoy qırağa. Sənə bu gün nə lazımdırsa, onun arxasınıza get. Ona görə nə etməliyik? Hədəfimizi düzgün müəyyən eləməliyik. Sən hədəfini düzgün müəyyən eləməyəndən sonra, yəni özün nə istədiyini bilməyəndən sonra sənin üçün kim nə edəcək? Mən taksiyə əyləşirəm, gedəcəyim yeri bilmirəm. Taksiyə deyim ki, qardaş, sür. Hara sürüm? Sən mənə bir ünvanı ver, bir məkanı ver mənə, yəni gedəcəyin yeri de mənə ki, mən də sənə aparım. Düzdür. Ona görə də nə etmək lazımdır? Hədəfi öncə düzgün müəyyən eləmək lazımdır və bu
addım da çox yaxşı bir addımdır ki, siz hər hansı bir yola çıxanda biz bəzən qazlanırıq nədənsə bir sözdən, bir fikirdən, nədənsə qaza gəlib quyruq üstə. Və sonra nə baş verir? 5 dəqiqə öncədən bir müəyyən bir plan qursan, bir 5 dəqiqə sakit dayanıb düşünsən, orada müəyyən bir çıxış yolu tapacaqsan. Mənim illər öncə başıma belə bir şey gəlib. Deməli, gənclik tərəfdən fırlanıb geri qayıtmaq istəyəndə, yəni neynədimsə yolu tapıb geri qayıda bilmədim. Sonra telefonun enerjisi söndü, navigator işləmədi, aləm qarşı bir-birinə getdim. Axırda gedib şeydən, hara dura, qala tərəfdən, Mir Mövsüm ağa tərəfdən filan getdim, oralardan qayıtdım. Yəni o qədər yolu azdım ki, nə baş verdi? Amma mən 5 dəqiqə, 5-cə dəqiqə oturub bir yerdə dayansaydım, yolu bir adamdan soruşsaydım ki, necə qayıtmaq lazımdır. Ən pis halda uzaqbaş bir taksiyə bir 3 manat verəncə, qardaş, mən filan yeri tanıyıram, ora qədər düş mənim qarşımca, apar məni ora. Və kimə desəydin, aparacaqdı da, düzdürmü? Ya da ki, bir istənilən bilən adamı, qardaş, o tərəfə geçsən, mən də sənin arxanıza gələm, gedib çıxacaqdım. Demək, nə lazımdır? 5 dəqiqəlik, 3 dəqiqəlik olmasa, ağıl işlətmək lazımdır. Və sizə bir tövsiyəm oldu ki, özünüz üçün nəsə edən zaman bir plan qurursunuz, yazırsınız ora. Yazdığınız zaman alt şuurumuzda artıq onu etmək haqqında planlar yaranır. Məsələn, deyək ki, sən universiteti hazırlaşırsan, ya universiteti bitirmirsən, özün üçün iş qurmaq istəyirsən, iqtisadçısan, nə bilim, biznesmensən, hər hansı bir iş qurmaq istəyirsən, bu işlə bağlı sənin ağlında neçə dənə fikir var? 3 dənə fikir var, əsas fikir. Sonra nə inirsən? Sonra o 3 fikrin 3-ünü də dəftərə yaz. 3 fikrin 3-ünü dəftərə yazırsan. Yəni, bunu şagirdlər də eləyə bilərlər, bunu tələbələr də eləyə bilərlər, yəni, və yaxud bu sahədə olmayan insanlar da eləyə bilərlər. 3 dənə yazdım. Sonra 4-cünü yazmağa çalış. Sonra 5-cünü yazmağa çalış. Artıq 6, 7, 8, 9-a görəcəksən ki, çətinləşdir. İdeyan bitdi. Və artıq düşünəcəksən. Artıq düşünəcəksən, düşünüb bir xeyli fikirləşib birində yazacaqsan, fikirləşib birində yazmağa çalışırsan. Bacardıqca, bacarsansa 15-20 dənə ora variant yaz, ideya yaz. Yəni, sənin gedəcəyin bir hədəf var. O hədəf üçün də 20 dənə üçün olsa yol yazmağa çalış. Və inan ki, o 20-sini yazıb bitirəndən sonra o yeni fikirləşdiklərin içində görəcəksən ki, o ağlında olan 3 dənə var, ha, ondan daha yaxşılarını tapmışsan. Deməli, nə etmək lazımdır? Yola çıxmazdan öncə o yolda nə edə bilərsən, o yolu necə gedə bilərsən, onun haqqında müəyyən qədər düşünmək lazımdır və düşündüklərinizi mütləq yazmağı tövsiyə edirəm. Bunu mən yox, bütün bu sahənin mütəxəssisləri həmişə tövsiyə edirlər ki, düşündüklərinizi yazın. Eyni zamanda müddət götürün. Tutaq ki, mən 2022-ci il bitənə qədər bunu edəcəyim. 2023-cü il üçün bunu edəcəyim. Mən o şeyləri elədim. Haradasa bir 5-6 ay bundan öncə bir 4-5 dənə yazmışdım. Haradasa 2-3-ü demək olar ki, oldu. Və bəzilərdə, yəni özüm istəyərək o şeyləri dəyişdirdim. Amma deməli, yazınca daha yaxşı olurmuş. Ona görə bunları sizlərə də şiddətlə tövsiyə edirəm. Ümid edirəm ki, danışdıqlarımızın bir faydası olar. Hələlik bu qədər. Sağ olun.